Neftçalada 8 yaşlı uşaq dərman içərək zəhərlənib. Hadisə rayonun Qaçaqkənd kəndində qeydə alınıb. 2009-cu il təvəllüdlü Vəzifə Rəcəbli evdə nəzarətsiz qaldığından stolun üstünə qoyulan dərman həblərindən bir neçəsini udub və qəfildən vəziyyəti pisləşib. Az yaşlı qızın vəziyyətinin ağır olduğunu görən doğmaları onu Salya Mərkəzi Rayon Xəstəxanasına çatdırıblar. Qıza ilkin tibbi yardım göstərildikdən sonra reanimasiya şöbəsinə yerləşdirilib. Uşaq hazırda çox təəssüf ki, koma vəziyyətindədir. Onun müalicəsi üçün paytaxtdan həkimlər dəvət olunub. Xəstə daxil olarkən dərman zəhərlənməsi amitriptilin qəbul edib 5 tablet demələrinə görə hal-hazırda xəstənin vəziyyəti ağır olaraq qalır.